Hər kəsə salam. Yəqin ki, aranızda çoxu orijinal Oriflame məhsulu adı ilə ucuz qiymətə kosmetika və ətirlər alıb istifadə etmisiniz. Bəs hiç düşünmüsünüzmü ki, bu cür keyfiyyətli İsveç brendi nəyə görə ucuz qiymətə satılır? Mən deyim niyə? Çünki ucuz qiymətə saxta və keyfiyyətsiz məhsullar almışsınız. Növbəti postda orijinal Oriflame məhsullarını saxtadan necə ayırt edə bilərik, bunu göstərəcəm. Məhsul alarkən ilk olaraq məhsulun üzərində yazıya diqqət edin. Saxta məhsul edin. Saxta məhsulların üzərində Oriflame yox, Oriflame yazılır. İkinci olaraq isə Oriflame'in adının altında yazılan Sweden sözünə diqqət edin. Bütün orijinal Oriflame məhsullarının üzərində bu söz var. Üçüncü olaraq isə məhsulun qablaşdırılmasına fikir verin. Çünki şirkət bu cür saxtakarlıqların qarşısını almaq üçün tez-tez məhsulların qablaşdırmasını dəyişir. Bu cür saxta məhsullar ən çox bazarlarda, metro kənarlarında və ucuz qiymətə qarşı kosmetik satışla məşğul olan insanlar satışını edir. Sizlər də brend məhsul bu cür ucuz qiymətə nə yaxşıdır deyib alıb istifadə edirsiniz. İstifadə etdikdə isə tərif olunduğu kimi çıxmır və sizdə Oriflame məhsulların keyfiyyətsiz olduğunu düşünürsünüz. Oriflame məhsulların topdan və pərakəndə satışı yoxdur. Bəziləriniz bu saxta məhsulları ucuz gördüyünüzə görə orijinal keyfiyyətli məhsul tövsiyə olunduqda bahadır deyirsiniz. Unutmayın ki, keyfiyyətli məhsulun hər zaman özünə görə qiymət olur. Keyfiyyətsiz məhsul istifadə edərək sağlamlığınıza və cibinizə ziyan etməyin.